بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، صلى الله وسلم على نبينا محمد وعلى آله وأصحابه أجمعين. السلام عليكم ورحمة الله وبركاته. Bir daha və biz danışdıq ki, səfərdə ədəblərdəndir ki, səfər əhli bir-birinə qarşı ədəbli, səbirli, təmkinli, təvazukar və əxlaqlı olsun. Allah Taala Peyğəmbər Muhammed sallallahu aleyhi ve sellem haqqında Qurani Kərimdə Qələm surəsi 4-cü ayədə buyurur ki: "Və innəke lə alə xuluqin azim." Həqiqətən də sən əzəmətli əxlaq üzərindəsən. Yəni əxlaq demişdi alimlər, sahabelər, tabiinlər və din imamları nə deyirlər? Yəni böyük bir din üzərindəsən. Əxlaq yəni din. Həmçinin Allah Taala Peyğəmbər Muhammed sallallahu əleyhi və səlləmə Qurani Kərimdə Əl-İmran surəsində yumşaqlıqdan danışır, həlim olmaqdan danışır. Və bunlar hər biri bizim üçün ibrətdir, mədrəsədir, məktəbdir ki, biz öyrənək bu şeyləri və bu ədəblərlə bir-birimizə qarşı mülayim davranaq. Allah Taala Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə deyir ki: "Vələv kuntə fəzzən qalizəl qalbi, lənfəddu min həvrik." Əgər sən kobud olsaydın və sərt olsaydın, sənin ətrafındakılar qaçardılar, sənin ətrafında olmazdılar. Kobudluq və sərtlik, acı sözlü olmaq insana çox vaxt ziyan gətirir, xeyir gətirmir. Həmçin ayənin davamında Allah Taala buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə: "Fəfu anhum." Möminləri əff elə. "Vəstəğfir lehum." Onlar üçün Allahdan bağışlanma dilə. "Vəşəvirhum fil əmr." Onlarla məsləhətləş, məşvərət elə. "Fə idə azəmtə fətəvəkkəl aləllah." Qəti qərara gələndə isə Allaha təvəkkül elə. "İnnəllaha yuhibbul mutəvəkkilin." Allah Taala təvəkkül edənləri sevir. Və bu ədəb qaydaları da Allah Taala Peyğəmbər sallallahu əleyhi və səlləm vasitəsi ilə bizə öyrədir ki, insanlara qarşı yumşaq, mülayim olmaq lazımdır. Sərt olmaq lazım deyil. Bəzi insanların dilində görsən söz yayılıb ki, sərt olmaq fayda verir. Hər şeyin öz yeri var. Lazım olanda sərtlik olur, miqdarında, həddi aşanda o da xeyir gətirmir. Ümumi olaraq təcrübədən keçirilmiş şəriətin göstərdiyi də odur ki, insan əxlaq daim insana fayda verir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin nəvələrindən, hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləm onların fəziləti haqqında bir çox hədislər deyir. Məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm özü onları hamıdan çox sevərdi. Həsən və Hüseyin, Allah Taala hər ikisindən, atasından və anasından, onların zürriyyətindən razı olsun. Peyğəmbər sallallahu aleyhi və səlləm minbərdə xütbə verəndə cümə günü Həsən və Hüseyin gəlir radiyallahu anh. Gəlirlər Peyğəmbər sallallahu aleyhi və səlləmi görməyə, onun qabağına qaçırlar. Babaları idi təbii ki. Və Peyğəmbər sallallahu aleyhi və səlləm danışdığı xütbəni heç vaxt kəsməzdi. Yeganə bir dənə onlar olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin qabağına gələndə xütbəni saxlayıb, düşüb onları qucağına götürüb, onları sevərdi, bəsləyərdi, sonra xütbəyə davam eləyərdi Peyğəmbər sallallahu aleyhi və səlləm. Və onların da gözəl ədəblərindən bir neçəsini qeyd eləmək istəyirəm. Allah Taala bizi bu şeylərlə faydalandırsın, xeyirlərə müvəffəq eləsin Allah Taala bizi. Gəlir ki, Hüseyin radiyallahu anhu, bir köləsi var idi, qadın. Bilirsiniz, cariyə o vaxtda belə bir şey var idi, qullar, kölələr var idi, xidmətçilər var idi. Və Hüseyin radiyallahu anhunun xidmətçisi var idi, qadın. Və ona dəstəmaz almaqda və bəzi məsələlərdə yardım edirdi. Və bir gün o qadın dəstəmaz almaq üçün Hüseyinə radiyallahu anhiyə su gətirir qabda və o qab yerə düşür və sınır. O qabın bir parçası Hüseyin radiyallahu anhunun üzünə isabət eləyir. Və o parça Hüseyin radiyallahu anhunun üzünü kəsir və ya cızır. Hüseyin radiyallahu anhunun baxır onun üzünə. Biraz qəzəblənir radiyallahu anhu. Və qadın da hikmətli olur. Deyir ki, yə seyyidi, ey ağam. Allah Taala Qurani Kərimdə deyir ki, əlləzini yunfiquna fissarra'i vəddarra vəlkazimînəl qaydə vəl-əfinə aninnəs vəllahu yuhibbul muhsinin. Deyir ki, ey ağam, Allah Quranda deyir ki, bolluqda da, qıtlıqda da xəcləyənlər, yəni möminlərin sifətindən danışır Allah Taala. Vəlkazimînəl qayd, qəzəblərini boğanlar. Hüseyin deyir ki, radiyallahu anhu, qəzəbimi boğdum sənə qarşı. Qadın deyir ki, vələfinə aninnəs. Allah Taala deyir ki, onlar insanları bağışlayarlar. Hüseyin deyir ki, radiyallahu anhu, əff elədim səni. Deyir ki, qadın, Allah deyir ki, vəllahu yuhibbul muhsinin.
Allah yaxşılıq eləyənləri sevir. Hüseyn deyir ki, radiyallahu anhu, get səni Allah üçün azad eləyirəm, rahat yaşa. Əxlaqına baxın, Allah üçün səbir. Allahın dininə xeyir gətirmək üçün səbir. Və insanlara rəhmətli davranmaq, onlara qarşı şəfqətli olmaq, kobud sözlə olmamaq xeyir gətirir. Və həmçinin qadının burada hikməti böyük bir ədəbdir, əxlaqdır. Həm bizim kişilərimizə, həm qadınlarımıza məqamında ayəni gətirdi. Məqamında ayəni dəlil gətirdi ki, Allah sevir o kəsləri ki, onlar Allah üçün xərc deyirlər. Az olanda, çox olanda. Qəzəblərini boğurlar. Əff eləyirlər insanları. Allah da belə insanları sevir. Həmçinin bu iki şəxsdən, Həsəndən və Hüseyindən radiyallahu anhudan qardaşlar şişirtmədən desəm, gecələr və gündüzlər, aylar və illərlə danışılsa, bəs eləməz. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Əl-Həsən vəl-Hüseyn Seyyidə şəbəbi əhlil cənnə. Həsən və Hüseyn cənnət gənclərinin ağalarıdır. Bu, onların fəzilətinin Allah yanında, Rasul Muhammed sallallahu aleyhi ve sellem yanında nə qədər dəyərli olduğunu göstərir. Həmçinin gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin bu iki nəvəsindən bir gün bunlar görürlər ki, bir axsaqqal yaşlı insan dəstəmaz alır. Və dəstəmazda xəta eləyir. Və bir-birlərinə deyirlər ki, biz necə bu axsaqqala dəstəmazın düzgün formasını öyrədə bilərik? Biri deyir ki, belə deyək, biri deyir, belə deyək. Lakin qərara gəlirlər ki, gəlib o kişiyə əməli olaraq göstərsinlər. Çünki deyirlər ki, biz ona, o yaşlı adamdır, gəlib ona desək ki, dayı, sən xəta edirsən, bu düzgün deyil, bu düz gəlməz, çünki yaşlıdır, olmaz yaşlılara belə qarşı, belə eləmək, daha düzgün bir üslub tapmaq lazımdır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemin tərbiyəsini almışdılar. Atası Əli radiyallahu anhunun, hansı ki, Allah Rasulü sallallahu aleyhi ve sellem elə bir fəzilət deyib ki, Əli üçün radiyallahu anhu üçün, sahabələrindən heç biri üçün elə bir fəzilət deməyib. Xeybər günü Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, لَأُتِيَنَّ الرَّايَّةَ غَدًا يُحِبُّ اللّٰهُ وَرَسُولَهُ وَيُحِبُّهُ اللّٰهُ وَرَسُولُهُ Xeybər günü, yəni Xeybər döyüşü günü Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sabah bayrağı elə bir kişiyə verəcəm ki, o Allah və Rasulunu sevir, Allah və Rasulu da onu sevir. Sahabələr gecədən səhərə qədər müzakirə edirlər ki, görəsən kimdir bizim içimizdə belə bir insan ki, Allah və Rasulu onu sevir, o da Allah və Rasulunu sevir. Səhərə qədər müzakirə gedir ki, kəş ki mən olardım. Kəş ki mən olardım. Və səhər olur Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Əynə Ali ibn Əbi Talib. Hardadır? Əli ibn Əbi Talib. Allah ona razı olsun. Və bu kişinin evlatları idi. Onlar belə olmalıydılar. Və deyirlər ki, gedək biz o kişiyə deyək ki, biz dəstəmaz alacaq, sən də bizə bax. Gör hansımız düz alırıq. Və bizə qərar ver. Və gəlirlər dəstəmaz alırlar. Biri alır, biri gözləyir. Sonra digər alır. Aqsaqqal deyir ki, valla siz ikinizlə dəstəmazı düzgün alırsınız. Mən isə xəta eləyirəm. Və əməli olaraq ona göstərirlər ki, düzgün dəstəmaz almaq belədir. Və bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin özünün, onun əhli beytinin, onun nəvələrinin əxlaqı. Ona görə biz hər birimiz onları özümüzə nümunə götürməliyik. Necə Allah-u Teala Quran-ı Kerimdə, əziz qardaşlar və bazılar, Allah Teala sizin hər birimizi bu dinlə izzətləndirsin. Ona görə Allah Teala Quran-ı Kerimdə buyurur ki, لَقَدْ كَانَ فِي قَصَصِهِمْ عِبْرَةٌ لِعُولِ الْأَلْبَبِ Peyğəmbərlərin və salih insanların həyatlarında ağıllı insanlar üçün, ağıllı, ağılsıza nə deyirsən de nə xeyri yoxdur. Ağıllı insanlar üçün ibrətlər vardır, deyir, ibrətlər. Gözəl ibrətlərdən də biri, Əxlaqı dəyərlərdir götürmək peyğəmbərlərdən, onların əhl-i beytindən və sahabələrindən. Baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə deyir ki, Əkməlül müminine imanən, əhsənuhum xuluqan. Möminlərin imanda ən kamil olanı, əxlaqı ən gözəl olandır. Allah Teala'dan istəyir ki, Allah Teala bizim əxlaqımızı ən gözəl əxlaqlardan eləsin. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem başqa hədisdə buyurur ki, Sizin qiyamət günü məclis baxımımızdan mənə ən yaxın olanınız əxlaqı ən gözəl olandır. Həmçinin bu kişilərdən təvazukarlıq öyrənmək olar.
Hüseyn radiyallahu anh başqa bir rivayətdə gəlir ki, deyir ki, əgər bir insan, yəni bunlar hamısı rəhmətə, əxlaqa, təvazukarlığa, ədəbə dəlalət eləyir. Deyir ki, bir insan gəlib məni bir qulağımdan söyərsə, digər qulağımdan halallıq istəsə, mən ona halallıq verərəm. Və bizdən bəzilərimiz görsən, insanın xəta eləyirik. Tez deyirik ki, qaldı qiyamətə, halallıq vermirəm və s. Olmaz belə, qardaş. Yəni, sən bilirsən, mən axirətdə nələr olacaq. Allah da elə vəsf eləyib ki, yəvmə yəfirrul mər'u min əxiyy. O gün qardaş qardaşından qasacaq. Və ummihi və əbih. Atasından, anasından qasacaq. Və sahibətihi və bəni. Evladından və zövcəsindən. Hətta mən sizə bir başqa bir ayə deyə bilərəm. Fayda üçün. Allah təala deyir ki, وَلَا يَسْأَلُ حَم۪يمٌ حَم۪يمًا O gün heç bir dost bir-birini maraqlanmayacaq. Təsəvvür elə, heç bir dost bir-birinin halından maraqlanmayacaq. Hətta deyir ki, o gün nəli qaçacaq insan və yaxud da fidyə vermək istəyəcək, yəni istəyəcək ki, ailəsini, yəni yoldaşını, evladlarını, ata-anasını, yaxın qohumlarını və mən fil ardı cəmiyən yer üzərində olan hər kəsi niyə görə verəcək qardaşlar? Allah məni xilas etsin deyə. Sual olaraq vermək olar ki, bu dünyada kimsə saydığımız yaxınlardan kiməsə verə bilərmi? Əbədən heç kəs evladını verməz. Heç kəs atasını, anasını kiməsə verməz. Lakin Allah təala elə vəsf eləyib ki, o gün verəcəksən ki, sənin canın qutarsın. Ona görə lazım deyil demək ki, mən sənə halallıq vermirəm. Yəni, nə ola bilər ki, bizim aramızda biz bir-birimizə halallıq verməyək? Sən mənim xətirimə dəymirsən, mən sənin halal xoşun olsun. Allah sənə də bağışlasın, mənə də. Peyğəmbər sallallahu aleyhi ve sellem başqa bir sahabəsindən demək olar. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, indi məscidə bir nəfər daxil olacaq, o cənnət əhlidir. Sabahsı gün yenə deyir, indi məscidə bir nəfər daxil olacaq, o cənnət əhlidir. Və bu hadisə 3 dəfə təkrarlanır. Və sahabələr deyirlər ki, bu insan hansı əməlin sahibidir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bunu cənnətlə müjdəliyib. Və sahabələrdən biri, İbn Ömər radiyallahu anh, gedir bunun evinə, deyir ki, mən səninlə qalmaq istəyirəm bir neçə gün. Mənə qonaq saxlaya bilərsənmi? Deyir ki, gəl, qal. Və məqsəd də nədir? Baxım görüm, bu nə əməllə məşğuldur ki, və hansı əməlin sahibidir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bunu cənnətlə müjdəliyib. Və 3 gün qalır evində, baxır görür ki, namaz, bunlar da namaz qılır. Oruc, bunlar da oruçdur. Sədəqə, bunlar da eyni ibadət eləyirlər. Lakin niyə biz yox, o? Sual verdim ona ki, mənim sənin yanında qalmaqda məqsədim budur. Peyğəmbər sallallahu aleyhi ve sellem səni müjdəliyib. Sən hansı əməlin sahibisən? Mən baxıram, bizdən bir fərqin yoxdur. Deyir ki, mən siz neyini sona eləyirəm. Lakin bir əməlim var. Hər gecə yatanda Allaha deyirəm ki, ya Rab, mənə görə heç bir müsəlmana əziyyət vermə. Mən bütün müsəlmanlara haqqımı halal eləyirəm. Heç bir müsəlmana mənə görə əzab vermə. Əgər mənim haqqıma giriblərsə, necə deyərlər, xətirimə dəyiblərsə, halal xoşları olsun. Sahabə deyir ki, bax, budur ki, Allah təala sənə cənnətdən müjdəliyib. Həqiqətən də belədir. Möminin möminə qarşı, mömin kişinin mömin kişiyə qarşı, mömin kişinin möminə qadına qarşı, möminə qadının mömin kişiyə qarşı qəlbi təmiz olmalıdır. Salamat olmalıdır həsəddən, paxıllıqdan, kinindən, küdurətdən. Allah üçün bir-birimizi sevməliyik. Allah təala deyir ki, "Və la tənsəvul fəḍla beynəkum." Bir-birinizə güzəştə getməyi unutmayın. Əsas bu məsələni xatırlatmaqda qardaşlar və bacılar məqsədim odur ki, biz ağır bir səfərdəyik. Ola bilər bir-birimizə qarşı xətalarımız ola bilər. İstəyərək və istəməyərəkdən bir-birimizin haqqına girə bilərik. Əvvəlcədən deyirəm ki, Allah təala bizim hər birimizi bağışlasın. Allah təala bizim dilimizi, gizlinimizi, başqarımızı islah eləsin. Əgər kiminsə haqqına giririksə, xətalar eləyiriksə, bağışlasınlar, haqqlarını halal etsinlər. Allah təala hər birimizi bağışlasın. Və Allah təaladan istəyir ki, Allah təala bu əzəmətli ibadəti ixlas və sünnətə müvafiq olaraq tamamlamağı nəsib eləsin. Və bizi ən gözəl əxlaqlarla əxlaqlandırsın. Və sonda bizim əxlaqımıza görə Muhammed sallallahu aleyhi ve sellemlə, onun əhli beyti ilə və sahabələri ilə bir yerdə ən uca cənnətə olan Firdovs cənnəsində cəm eləsin. Bütün xeyirlər Allahdandır. Velhamdülillahi rabbil aləmin.